Salam dəyərli izləyicilər, xoş gördük. Hər birinizin axşamınız xeyir olsun. Dəyərli izləyicilərimiz, buradan Malik qardaşımıza dəstək olan qardaşlarımıza, bacılarımıza ayrı-ayrılıqda öz minnətdarlığımı bildirirəm. Çox sağ olsun. Rusiyadan Çimnaz bacımız 1000 rubl göndəribdi. Allah min əvəzin versin. Və Asif qardaşımız 1000 rubl göndərib. Təşəkkür edirəm. Allah cibinizi dolu eləsin. Bizim gözəl Hacı qardaşımız, qəhrəman qardaşımızın paylaşımı nəticəsində çekləri mənə atıb. 20 manat bir gəlib. 20 manat bir gəlib. 5 manat bir gəlib, 5 manat bir gəlib, 30 manat bir gəlib, 5 manat bir gəlib, 5 manat bir gəlib, 10 manat bir gəlib, 20 manat bir gəlib. Gözəl izləyicilərimiz, 20 manat bir gəlib, 10 manat yenə bir gəlib. Axırıncı turladığı çekdə də 5 manat gəlib. Allah əvəzini 10 manat da bir gəlibdi. Ən axırıncı elə 10 manatı göndərib. Çox sağ olsun qəhrəman qardaşımıza və qəhrəman qardaşımızın sayəsində o pulu göndərən qardaşlarımıza, bacılarımıza təşəkkür edirəm. Allah cibinizi dolu eləsin. Allah ruzinizi bol eləsin. Allah min əvəzin versin. Allah köməklər olsun. Kim mənə dəstək olur, kim mənə köməklik eləyir, Allah onun min qat əvəzini Allah ona qaytarsın. Amin. Xahiş edirəm kömək eləyəyin. Dəstək olun mənə. Xahiş edirəm sizdən. Bir dənə mənim bu ağır acıdan canım qurtarsın. Bir dənə bu çəlikdən. And olsun Allah, 2 gündür, 3 gündür nələr çəkirəm, bir Allah şahiddir ona. Allah özü kömək olsun. Amin.